Bütün Qafqazın şeyhi Hacı Allah Şükür Paşazadə dini icma rəhbərləri ilə birgə Silahlı Qüvvələr Günü ərəfəsində 2-ci Fəxri Xiyabanı və Şəhidlər Xiyabanını ziyarət ediblər. Ziyarətçilər 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərərək vətən uğrunda canından keçmiş şəhidlərimizin məzarlarına gül qoyublar. Şəhidlərimizin ruhuna dualar oxunub. Daha sonra Qafqaz Müsəlmanları İdarəsinin sədri Şəhidlər Xiyabanına gələrək 20 yanvar faciəsi qurbanlarının xatirəsini yad edib. Biz Azərbaycan xalqını həmişə başda İlham Əliyev cənabları olmaqla müzəffər görmək istəyir və dua edirik. Və bu günlər mənimlə bərabər həm xristiyan, həm katolik və həm də yahudi icmaların rəhbərləri bərabər biz bu ziyarət elədik. Bu elə özü bir daha göstərir ki, Azərbaycan xalqının tolerantlığını, Azərbaycan xalqının millətindən, dinindən asal olmayaraq bir vətən vətəndaş kimi öz vətəninə böyük qiymət verirlər. Bizim şəhidlərimizin içərisində həm xristiyan dinindən olanlar var, həm yəhudi dininə itaat edənlər var və Allah təala bütün qardaşlarımızı, dünyadan gedənləri rəhmət eləsin. Müstəqilliyimiz və ərazi bütövlüyümüz uğrunda şəhid olan hər kəsin məqamı mübarəkdir. Bu mübarək məqamın ziyarəti isə hamımızın borcudur.